çalışır sahəsində dövlətin maliyyələşdirməsi müəyyən problemlərə də səbəb olur. Qazanmaq bir məcburiyyəti hiss eləmədiyi üçün özündə inkişaf məcburiyyəti də hiss eləmir. Başlayırıq, motor var. Şəbnəm xan, başlayıq. Bu günləri biz danışacağıq Azərbaycanda teatrların maliyyələşməsi. Ümumiyyətlə, bir işin inkişafı üçün maliyyə əsas və əhəmiyyətli yerlərdən tutur, amma hər zaman öncəlik olmur. Bəzi məsələlər var ki, maliyyədən öncə gələn proseslər var ki, birinci növbədə onlar düzəlməlidir ki, ondan sonra yatırım orada olduqda o sahə inkişaf eləsin. Azərbaycanda teatr əlbəttə ki, dövlət tərəfindən birbaşa olaraq maliyyələşir və onlara tam şərait yaradılır inkişafı üçün. Azərbaycanda teatrın belə deyək, kökləri çox qədimdir. Hətta bunu Novruz ənənələri ilə biz birləşdirsək, gedir eramızdan əvvələ qədər söykənir ki, Kosa Keçəl tamaşası özü də bir teatr tamaşasıdır. Qədim və əhəmiyyətli köklər var Azərbaycanda teatrın. Və bu qədim köklərin üzərində bina olunubsa çox gözəl bir nəticələr əldə etmək olar, amma müasir zamana da uyğunlaşmaq əsas şərtlərdən biridir. Yəni, teatrın maliyyəsindən, maliyyələşdirilməsindən öncə gələn məsələ budur ki, müasir zamana adaptasiya edilmiş bir teatr sənəti insanlar izləyə bilsinlər ki, bu günləri marketingin və təqdimatın çox böyük əhəmiyyəti var və belə deyərdim də, təqdimat hissəsində, Azərbaycanda teatr sahəsində təqdimat hissəsində bəzən dövlətin maliyyələşdirməsi müəyyən problemlərə də səbəb olur. Çünki bir ümumi müəssisəyə ümumi bir rahatlıq gəlir, heç bir maliyyə özü qazanmaq bir məcburiyyəti hiss eləmədiyi üçün özündə inkişaf məcburiyyəti də hiss eləmir. Yəni şərait tam rahatdır deyə. O baxımdan özəl teatrların açılması məncə və belə deyək də təşviq edilməsi ən azından özəl teatrların açılmasına bu, Azərbaycanda teatr sənətinin inkişafına da böyük təkan ola bilər. Ümumiyyətlə, dünyada yaradıcı sahələr çox vaxt müstəqil şəkildə inkişaf edir. Əlbəttə ki, müəyyən qədər dövlət dəstəyi olur, amma o kapitalizm dövründə, xüsusən də postmodern zamanında dövlət dəstəyindən daha çox şirkət özü qazanmaq belə deyir, inisiyativini göstərir. Yaradıcı sahə azad bir sahədir və o dünyada da dövlət strukturlarının çox vaxt aslı olmur. Amma müəyyən qədər dəstək də olmalıdır ki, ümumi inkişafa görə. Ümumiyyətlə, teatr tamaşaları göstərmək və bunu izləmək bu instinktivdir, yəni fitridir insanlarda. İnsan fitrətən nəyisə izləməyi, bir hekayəni izləməyi, dinləməyi xoşlayırlar. Sadəcə insanların marağını bura çəkmək lazımdır və müasir zamanın kifayət qədər belə deyək də, silahı var bunun üçün, bunu eləmək üçün. İnsanlarda teatra maraq oyatmaq üçün kifayət qədər fürsətlər var. Sadəcə bunu düzgün şəkildə istifadə eləmək lazımdır. Maliyyəyə qədər ki, öncə məsələlər var ki, birinci növbədə hekayə düzgün seçilməlidir, PR-ı düzgün şəkildə aparılmalıdır, promotion düzgün olmalıdır, yəni insanlar tamaşadan nələrsə görməlidirlər ki, onu gəlsinlər. Köklü şəkildə yanaşılsa, yəni marketingini tam ələ alınsa və düzgün şəkildə təqdimat və düzgün şəkildə sistem qurulsa, bəli, özəl yatırımlar həm geri dönüşü olacaq, çünki izləyicini teatra ac saxlamışıq. Böyük bir geri dönüş gələcək izləyicidən və böyük, həm biznes tərəfindən böyük uğurlar qazandıracaq, həm də sənət baxımından. İterasiya deyilən bir şey vardır. Bu məsələ, yəni insanların tələbi nəyədir? Bunu sınadıqca və göstərdikcə, test elədikcə öyrənmək olar. Yoxsa öncədən izləyicinin istəyi budur və biz bunu təqdim eləyək deyə bir nüansı qeyd eləmək düzgün olmaz. Çünki bunu zaman içərisində, müəyyən zaman içərisində izləyicinin tələblərinə, yəni müasir insanların, izləyicilərinin tələblərinə cavab verdiyimiz müddət hardasa bir ildən sonra deyə bilərik ki, bəli, izləyici bunu daha çox xoşladı və bunun üzərindən gedək deyə bir şey. Və bu, bugünkü zamanda dinamika, həyat dinamikası çox sürətli şəkildə dəyişir və izləyicinin istəyi də çox sürətli şəkildə dəyişir. Yəni, bu prosesi köklü şəkildə yanaşmaq lazımdır. Çünki teatr bir lüksdür. Teatr, belə deyək də, xüsusilə ziyalı və elit təbəqənin gəldiyi bir məkandır.
Sadəcə bunu düzgün şəkildə təqdim etmək lazımdır insanlara. Müqayisə eləmək üçün birinci növbədə biz zamanı müqayisə eləməliyik. Yəni zaman fərqi olduğu üçün müqayisə də avtomatik ona görə aparılmalıdır. Və bu günləri texnologiyanın inkişaf elədiyi bir dövrdə bu tamamilə fərqli olmalıdır. Birinci növbədə elə texnologiyanın öz imkanları tətbiq edilməlidir teatr tamaşalarına ki, Azərbaycanda hələ bu edilməyib. Tam olaraq yox, demək olar ki, müasir texnika teatrda elə də icra edilmir tamaşa prosesində. Klassik teatrda klassik zamanın insanına görə çox uyğun və çox yüksək səviyyədədir. Amma bugünkü teatr Azərbaycanın bugünkü izləyicinin tələblərinə cavab vermədiyi üçün izləyici teatra getmir. Əgər o tələblərə cavab versə, bilirsiniz, bəzi ənənələrdən çıxmaq istəmirik, dəyişmək istəmirik bəzi ənənələri, uyğunlaşdırmaq istəmirik müasir zamana. Çünki bunun üçün birinci növbədə düzgün şəkildə gəncləşdirilmə aparılmalıdır teatrın elə öz məkanında ki, yeni fikirlər teatra daxil ola bilsin. Nə qədər ki, belə deyil, əlbəttə ki, teatrda böyük əməyi keçən insanlar var, karifeylər var hazırda. Onlar öz əməyini qoyublar orada, amma zaman dəyişib və buna uyğunlaşmaq şərtdir. Uyğunlaşmadığımız halda heç bir inkişafdan danışa bilmərik. Teatrda belə deyil, gənclər bəli, bu günləri ildə demək olar ki, 60 tələbə məzun olur İncəsənət Universitetindən. Amma əlbəttə ki, sonradan teatra, ştata düzələ bilmirlər. Teatra çox az bir halda olur ki, gənc daxil ola bilir və daxil olduğu halda belə yenə də teatr onun belə deyə də yaradıcılığına və belə deyə də içindəki alovuna cavab vermir. Yəni teatr onu bir az da alovlandırmaq əvəzinə başlayıb söndürməyə. Yaşı 70-i çatır, amma hələ də ştatda qalıb və hansısa bir gəncin ora girməsinə belə deyə də qarşısına almış demək olar buna. Bu prosesə bir xüsusi şəkildə belə deyə də əl gəzdirmək lazımdır.